Demək olar ki, hər gün internetdə onlayn mərc oyunlarının reklamları ilə qarşılaşırıq. Bu, həvəsləndirici təkliflərdə oyunlar vasitəsilə yüksək gəlir qazanmağın mümkünlüyündən bəhs olunur. Amma nə qədər etibarlı olduğundansa, əməkdaşımız Pərvin Abbaszadə danışacaq. Çünki ən çox gənclər arasında populyar olan bu oyunların qurbanları da az deyil. Ölkə qanunvericiliyinə görə müvafiq müqavilə bağlamadan mərc oyunlarının təşkili qadağandır. Lakin sözü gedən oyunlar saytlar üzərindən xarici ölkədə yaradıldığından onlayn fəaliyyət qura bilirlər. Həmçinin bu kimi saytların əsasən də gənc istifadəçiləri ölkəmizdə kifayət qədərdir. Mənim qarşıma illegal mərc saytları çıxır, amma yəni belə dost tanışlarıma məsləhət görmürəm ki, çünki yəni bir növ qumar kimidir. Çox adam yəni narazılıq eləyir. Yəni aldanan olub. Aldananlar çox olub. Mən də sosial şəbəkəyə yəni girirəm. Orada qanun olmayan məclər olur, yəni qavama çıxır da tez-tez. Prosto mən də çalışıram ki, ora girməyəm. Mənim dostum da vardı, məhz saatlərinə girirdi oynamağa, prosto ziyanla çıxdı. Mən sosial şəbəkə qanunu olmayan bu məclərini görürəm və bacardığım qədər də daxil olmuram və istifadə edənlərə də məsləhət görmürəm. Məclər saytlarına daxil olan olur tanışlarına, o da ziyanla çıxıbdır və məsləhət görürəm ki, girməsinlər o məclər saytlarına. Yəni, insanlara fırıldaqlığa yönəldir, onlar qeyri-qanunidir, yəni qanun olan deyil. İnsanlar öz pullarını oraya qoydular, belə götürəndə qumar oynayırlar onlarla. İnsanlara tövsiyə odur ki, yəni oynamasınlar, öz halal pullarını harama çevirməsinlər. Olub sonra ayrılıblar, çünki orada fırıldaqçılar da yəni onlar. Əlbəttə ki, mənim də qabağımda bu tipli məclər saytlarının adları çıxır. Və onun çıxmağı da bir qədər də bizim üçün də, necə deyim sizə, təhlükəlidir və elələrdir və ona aldanıb həmin saytlara pulla qoşulurlar və pullarını itilirlər. Mən buradan neynirəm ki, həmin saytlardan uzaq durun, həmin saytlara qoşulmayın, nahaq yerə pullarınızı getməsin, pullarınızı həmin saytlara xərcləməyin. Çox vaxt belə qeyri-qanuni saytlar qabağıma çıxır, yəni mərd saytları falan. Yəni belə deyim də, ətrafımda istifadə edənlər də olub. Yəni, çox vaxt, belə deyim, ziyanla çıxıblar da, hələ ki, oradan xeyir götürən işitməmişəm. İlleqal saytlar açıb qazandırırıq deyənlər olub, məsələn, 20 qoy 100 götür, 100 qoy nəmin neçə, qoyublar pulu 20 dövdüyün verək pulunuzu, 50 dövdüyün, şey, ondan da ləğv olunub gedib. Azərbaycanda yalnız 2 operatora mərc oyunlarını keçirmək üçün rəsmi icazə verilib. Qanunsuz fəaliyyət göstərən müxtəlif saytların mövcudluğu isə bir sıra problemlər yaradır. Qumar oyunu dedikdə pul vəsaitləri, maddi vəsait nemət barəsində oynanılan və uduşu qeyri-müəyyən işlən və təsadüfən asılı olan oyunlar başa düşülməkdədir. Lotereya və mərc oyunlarını qumar oyunlarından ayırmaq lazımdır. Qanunla müəyyən edilmiş qaydada akreditasiya olunmuş lotereya və mərc oyunları qumar oyunları hesab edilmir. Reklamları aparılır qanunsuz qumar oyunlarının, mərc oyunlarının və bu da özlüyündə məsuliyyət yaradır. Bununla qarşısını almaq üçün müvafiq cinayət məcəlləsinin müvafiq dəyişiklik edilməsindən bağlı müzakirələr davam etməkdədir. Qanuna görə bu kimi mərc oyunlarını oynayan, təşkil edən və reklamlarını təbliğ edən şəxslər barəsində cinayət məsuliyyəti yaranır. Ancaq sözü gedən oyunların təşkili xarici ölkələrdən olduğundan təşkilatçılar məsuliyyətdən yayınmağı bacarırlar. Təhlillər göstərir ki, bu tip saytlar daha çox xaricdə yaradılır və oradan idarə olunur. Və əfsuslar olsun ki, onların sosial mediada apardıqları reklam həmin saytların qurbanlarının sayını günü-gündən artırır. Bu saytların xaricdə yaradılması və idarə olunması bir qədər bizim işimizdə müəyyən çətinliklər yaradır. Amma bu demək deyil ki, ölkə daxilində də bu tip saytlar var ki, Daxilişlər Nazirliyi tərəfindən mütəmadi olaraq keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində bu saytların yaradan adminlər müəyyən olunub və onlar barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işləri başlanılır və onlar məsuliyyətə cəlb olunurlar. Əslində, mərc oyunlarının fəaliyyətini, onlardan əldə edilən gəliri doğru istiqamətləndirmək mümkündür. Mərc oyunları leqallaşsa və dövlətə verilən vergilər ödənsə, bu bir çox faydalı qurumların təkmilləşməsinə təkan verə bilər. Beynəlxalq Olimpiya Komitəsinin qiymətləndirməsinə görə, bu kimi mərc oyunlarının illik dövriyyəsi milyardlarla dollara çatır. Pərvin Abbaszadə, Ceyhun Dərgahov, Seymur Əlizadə, Gəncə.